Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin keçmiş sədri Cahangir Hacıyev və həyat yoldaşı Zamirə Hacıyevanın var dövlətinin bəlli olmayan mənbənin araşdırılması ilə məşğul olan Böyük Britaniyanın səlahiyyətli orqanları dəyəri 1 milyon funt sterlinqdən baha olan brilliant üzüyü müsadirə edib. Bu barədə Britaniyanın The Telegraph nəşri yazıb. Sözügedən 8.9 karatlıq Cartier üzüyü Cahangir Hacıyev tərəfindən 8 ilə və Londonun məşhur Harrods unvermağından alıb. Zinət əşyası zərgərlər tərəfindən restorasiya olunan zaman Böyük Britaniya Milli Cinayət Agentliyi əməkdaşları tərəfindən müsadirə edilib. Agentlik əmindir ki, bu üzüyün alınması üçün sərf olunan maliyyə mənbəyi növbəti araşdırmaların aparılmasını tələb edəcək. Qeyd edək ki, Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva Britaniyanın paytaxtı Londonda saxlanılıb. 55 yaşlı Zamirə Hacıyeva Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Bu sərəncama əsasən o var dövlətini hansı mənbədən əldə etdiyini açıqlamalıdır. Ötən il noyabrın 8-də isə Zamirə Hacıyeva zaminə buraxılıb. Ümumilikdə, ölkəmizdə bütün aylar üzrə pensiyaların ödənişi müvafiq qrafik əsasında vaxtlı-vaxtında ödənilir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin mətbuat katibi Fazil Talbov məlumat verib. Qurum rəsmisi qeyd edib ki, hər il olduğu kimi cari ilin yanvar ayında da yeni büdcə ilinin hesablanması ilə əlaqədar xərclər smetasının bölüşdürülməsi prosesi aparılır. Texniki xarakter daşıyan bu proses yekunlaşmaq üzrədir və pensiyaların maliyyələşdirilməsi yaxın bir neçə gündə təmin olunacaq. Məlumat üçün deyim ki, hər ayın pensiyası elə həmin ay ərzində ödənilir və hazır ki, yanvar ayının pensiyaları da elə bu ay ərzində tam ödəniləcək. Binəqədinin Cavadxan küçəsində diametri 159 mm-lik orta təzyiqli yeraltı qaz kəmərində aşkar olunmuş qaz sızıntılarının ləğv edilməsi və yeni çəkilmiş qaz xəttinin qaz təchizatı mənbəyinə birləşdirilməsi ilə əlaqədar bugün saat 10:00-dan təmir işləri tamamlanana dək rayonun 6, 7, 8 və 9-cu mikrorayonlarının Rəsulzadə, Xutor, Biləcəri qəsəbələri və motodrom yaşayış sahəsinin bir hissəsində təbii qazın verilişində fasilələr yaranacaq. Azərqaz İstehsalat Birliyindən verilən məlumata görə, görülən zəruri təmir işləri gün ərzində yekunlaşdırılaraq təbii qazın verilişində yaranacaq fasilə aradan qaldırılacaq. İstehsalat Birliyi bütün istehlakçılardan təbii qazdan istifadə zamanı xüsusilə diqqətli olmalarını və texniki təhlükəsizlik qaydalarına riayət edilməsini xahiş edir. Daxili İşlər Naziri General Polkovnik Ramil Usubov iki generalın yerini dəyişib. Ramil Usubovun əmri ilə Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini, polis general-mayoru Səhlab Baxırov Çevik Polis Alayının komandiri təyin olunub. Nazirin digər əmri ilə Çevik Polis Alayının keçmiş komandiri, polis general-mayoru Zaur Abdullayev Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini vəzifəsinə təyinat alıb. Xəbəri Daxili İşlər Nazirliyindən təsdiqləyiblər. Qeyd edək ki, Səhlab Baxırov daha əvvəl də Daxili İşlər Nazirliyinin Çevik Polis Alayının komandiri işləyib. Amerika Birləşmiş Ştatlarında azərbaycanlı güllələnərək öldürülüb. Yerli polisin məlumatına görə 29 yaşlı Elçin Xəlilov Şimali Karolada ştatının Şarlot şəhərindəki mobil telefon təmiri mağazasında qətlə yetirilib. Polis cinayətin soyğunçuluq səbəbi ilə edildiyini bildirib. Elçin Xəlilov odlu silahdan aldığı yara ilə xəstəxanaya çatdırılsa da onun öldüyü təsdiqlənib.